Dəyərli izləyicilər, yük avtomobili olaraq sizlər üçün, yəni bazardan yox, sırf qapıdan belə gözəl bir Kamazı çəkməyi özümüzə boş bildik. Yəni satılır bu Kamaz, sahibi də yanımdadır. Ətraflı olaraq sahibi sizlərə məlumat versin. Biz də sizlər üçün Kamazı çəkək göstərək. Buyur qardaş, Kamaz ümumiyyətcə nə gedir, marka nə gedir, ili nədir? Ümumiyyətcə Kamaza aid nələr var ki, onları qeyd eləmək lazımdırsan? İli 85, motor normallı, motor təzə yığılıb. 12 res Bakı bura 100 qram yağ azaltmır. Təkərlər hamısı təzə. Onu da 5 kamir təkərlər, diferlər 49, bir problemi yox, hər bir şey saz vəziyyətdə. Mahavik, çaşqa, ferodo hamısı təzə qoyulub. Motor normallı. Bir problemi yoxdur maşının. Maşının da kuzası kontinerdir. Bütün sənədlərdə hamısı qanunu. Yerim. Nə daşıyırsan heç bundan? Soğan aparıram. Un gətirirəm, kəpək gətirirəm, yük gətirirəm. Yəni, belə Kuzan... desək, Kamaza tonnaj vururlar da, o tonnaj nə qədərdir? 22 ton yığıram, 25 ton yığıram, un yığıram, onu, kəpək yığıram. Kəpək getmir, yəni un 25 ton gedir, sərbəst gedir. Maşındakı saz vəziyyətdə. Bunun içərisi nədir? İçərisi tiliyonlu. Aç baxaq. Hə, qardaş, içi tam yığılı. 2.55 qəlbili idi, 2.50 enidi, tam yeşik üstə yığılıb, yəni saz vəziyyətdə. Çöldə, yəni heç bir çürük zat, çürük zat yoxdur, konteynerdir. Bir də o bir maşınlarda, məsəl üçün, qazirdə zatda deyirlər rama, bunda da elə bir şey var, nəsə bir əylənimi çatamıyor. Rama, 10 tonluq rama gül çiçək, bir dənə nə çapığı var, nə əziyi var, nə bir şey, heç nəyə yoxdur. Bəli. Təkərlər dedin, onu da. Hə, onu da 5 kamir, təm təzə, hamısı təm təzə, bir dənə. Bir dənə zapazdır, təkəri var zapazında, bir dənə də diskisi var, 5 kamir. Kabinkanın da içi, genədəki, onun kimi bütün hər bir şeyi saz vəziyyətdə. İspanlı kabinka. Bəli, içi də, içində nələr var, İspanlı dedin. İspanlı kabinka, yatacaq yeri, onunla sidenyələrdir. Ayaq altı zat, hər bir şey, bütün, yəni bir dənə problemsiz də, problemsiz maşındır, yəni heç nə problemi yoxdur. Neçə deyirsən qardaş, qiyməti nə olur? Qiyməti, son qiyməti 16 mindir. 16 min, əlaqə nömrəndə işlə. 050-774-84-18. Təşəkkür.